Hörmətli izləyicilər, mən hazırdan. Barıcam bunu yəni. Məşhur barıcam bunu yəni. Çıxıdı. Hər bir şeydir yəni, mən hazırlayam. Deyim ki, çox istəyir su. Həqiqətən istəyir və şor nəsə qalır. Mən sizə arzu edirəm ki, gəlib barıcamın çıxdığı yerdən isti-isti canlı-canlı içəsiniz. Mənim kimi. Papran olsun. Şorməcədə elə bir duzludur. Həm də çox istəyir sizi, deyim ki, bəhələ, buğlanır həm də krant açanda. Görürük ki, Sizə arz edirəm, gəlin mənə kimi barcam var. Mərkəzində barcam var. Tamam, güzel. Mela. Abi da yok. Hadi. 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 Hadi